Azərbaycanda koronavirus infeksiyasına 2293 yeni yoluxma faktı qeydə alınıb, 2071 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24 kama verilən məlumata görə koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxmış 31 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 291894 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 255833 nəfər müalicə olunaraq sağalıb, 4009 nəfər vəfat edib. Aktiv xəstə sayı 32052 nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı artan qrafikada davam edir. Biləsuvar rayonunda koronavirusa yoluxma halının aşkarlanması səbəbindən təhsil müəssisəsinin fəaliyyəti dayandırılıb. Big Az reporta istinadən xəbər verir ki, Biləsuvar şəhər bir sayılı tam orta məktəb distan təhsilə keçib. Buna səbəb məktəbin iki müəllimində koronavirusa yoluxma halının aşkarlanmasıdır. Qeyd edək ki, bu təhsil ocağı koronavirusa yoluxma halının aşkarlanması ilə bağlı Biləsuvarda fəaliyyətini dayandıran ilk məktəbdir.